Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizi. Məşdağa Buzovna yolda, yolun hardasa bir 50-60 metr məsafədə 3 sot yarım torpaq sahəsinin üzərində 4 daş kürsülü, bax belə bir 90 kvadratlıq həyət evimiz çıxıb satışa. Kommunalları var və belə deyək də, sırf təmirlidir. Qiymət 41.500 manatdır. Reallıq olası ev sahibi tərəfindən endirim olunacaq və sənəd köhnə bələdiyyədir. Təkdaşdır, yəni qoşadaşdır. Zəhmət olmasa evin arxa hissəsini göstərək. Evin sağ və sol hissəsində tam ətrafını fırlanmaq olur. Bax, buradan zəhmət olmasa göstərin, arxadan göstərin, o evin arxa hissəsini göstərək. Və giriş hissəsini təqdim edək. Fikir verin, bax, bu da giriş hissəsidir. Giriş hissəsidir. Maşın da daxil olur, kim istəsə orada bir setkada qura bilər. Və onu da nəzərinizə çatdıraq ki, iki otaq, bir mətbəx, bir sanuzeldən ibarətdir. Salon içərisində təqdimatını edib, kombi xəttlərinə qədər atılıb. Keçək inşallah zalını göstərək. Bizə otaqlar böyük otaqlar, nəzərinizə çatdıraq, kiçik otaqlar deyil. Otağı göstərək sizlərə, fikir verin. Və otağı təqdim edək, zəhmət olmasa. Və mətbəxini təqdim edək, mətbəx də. Və sanuzelini təqdim edək. Sanuzel də tam təmirlidir, aksesuarları qoyulub. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Buzovna yolunun içində olan ərazidir. Yolun hamısı 50-60 metr məsafədədir. 3 sot yarım torpaq sahəsinin üzərində qoşudaşdır. Hardasa 90 kilometrə yaxındır. Qeyd etdiyimiz kimi 2 otaqdır, bir mətbəx, bir sanuzel, sənəd köhnə bələdiyyə. Qiymət 41.500 manat. Reallıq olası ev sahibi tərəfindən endirim olunacaq. Səhifəmizi izlədiyiniz üçün Məşdağa Əmək Əməkçisi rəhbərdən sizlərə dərin təşəkkür edirəm.